Təqaüdə göndərilən polis polkovniki Vaqif Həsədovun oğlu Pərvin Həsədovun toy olub. RTV Axşam Aza İstinadən xəbər verir ki, məclis şəhər restoranlarından birində keçirilib. Gecədə şou-biznes nümayəndələri iştirak ediblər. Toydan görüntülər sosial şəbəkələrdə paylaşılıb. Pərvin Röya adlı xanımla ailə qurub. Toydan bəylə gəlinin şəkillərini fotoqraf Niko Abbasov yayımlayıb. Qeyd edək ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi, polis polkovniki Vaqif Əsədov 2022-ci ildə təqaüdə göndərilib. Pərvin Əsədov 2-ci Qarabağ müharibəsinin iştirakçısı olub.